bilirsiniz ki, Göyçay rayonumuz həmişə Güləş rayonu olur, Güləş məskən olur, pəhlivanlar diyarı olur, bizim Çingiz pəhlivanımız, Eldar pəhlivanımız olur. Bizim ondan sonra özümüzün güləşçilərimiz olur, dünya çempionlarımız olur. Məsəl üçün olimpiyada, yeniyetmələrin olimpiyadasının medalistlərimiz olur və s. və s. Bugün də həmən ənənəmiz davam eləməkdədir, istər Yunan-Roma, istər sərbəst güləş. Bəli, sərbəst güləşimiz zəif olub, bugün sərbəst güləşi Niyazi müəllim qaldırmaq üzrədir. Bilirsiniz ki, rayonumuzun idmançısı keçən il Azərbaycan çempionu olub və Avropa birinciliyində 5-ci yerə çıxıb. Yunan-Roma güləşçimiz 2 il bundan qabaq yeniyetmələrin dünya çempionu olub, 23 yaşlıların bu il Avropada 3-ə çıxdı və s. və s. Medal almaqlarımız davam edir və bilirsiniz ki, bu medallar elə belə əmələ gəlmir, əziyyət nəticəsində əmələ gəlir, istəyir fiziki, istəyir mənəvi, istəyir maddi cəhətdən, əziyyətdən nəticəsində əmələ gəlir. Bugün də bir əziyyətimizin nəticəsidir. Niyazi müəllim, Kamran müəllim bir yerdə idman zalı açıblar, güləş zalı açıblar. Bu güləş zalı sizə uğurlu olsun, Niyazi müəllim, sizə bundan sonra belə elə nailiyyətlər arzulayırıq ki, Avropa dünya birinciliyində bürünç medal, gümüş medal alanda narazı gələsiniz oradan ki, biz bundan razı olmadıq. Sizə bundan sonra da böyük uğurlar arzulayıram, Namət müəllim. Sizə rəhbəri elədiyiniz həmən bu idman məktəbin müəllimləri, yəni siz fəxr eləyə bilərsiniz ki, bugün sizin Niyazi müəllim kimi, Kamran müəllim kimi, nə bilim, Nuriyev Kamran kimi, gənc kadrlarımız, Əkbər müəllim kimi kadrlarımız var, siz bununla fəxr eləyə bilərsiniz. Və mən də bir qocaman müəllim kimi, mən də fəxr eləyirəm ki, yəni bu idmançıların, bu məşqçilərin yetişməsində mənim də yüngül rolum var. Niyazi müəllim, bir də təbrik edirik sizi. Sağ olun, çox. Sizə uğurlar arzulayırıq, sizə buradan olimpiya zirfəsi arzulayırıq. Şəxsən bu zaldan, bu güləş zalından sizə olimpiya zirvəsinə yüksəlməyi arzulayırıq. Sağ olun. Xeyir uğurlu olsun.